13 may tarixində Bərdədə 1-ci Qarabağ müharibəsi şəhidi Mehman Əsədullaoğlu Dadaşovun xatirəsi yad edilib. 53 yaşı tamam olan şəhidin anım günü məzun olduğu Bərdə rayon 2 saylı tam orta məktəbdə təşkil edilib. Tədbirdə məktəbin müəllim və şagird heyəti ilə yanaşı, şəhidin ailə üzvləri, şəhidin döyüş yoldaşları olan keçmiş 701 saylı hərbi hissənin 5-ci Bərdə taborunun döyüşçüləri, şəhid ailələri, qazilər, həmçinin Bərdə rayon icra hakimiyyətinin və rayon ictimaiyyətinin nümayəndələri də iştirak ediblər. Toplantı şagirdlərin ifasında Azərbaycanın dövlət himninin səsləndirilməsi və ölkəmizin ərazi bütövlüyü uğrunda canlarından keçən bütün vətən fədailərinin ruhunun bir dəqiqəli sükutla yad edilməsi ilə başlandı. Məktəbin direktor müavini Gülarə Ələkbərova şəhidin həyat və döyüş yolu haqqında toplantı iştirakçılarına məlumat verdi. Qeyd edək ki, 1-ci Qarabağ müharibəsi qəhrəmanlarından olan Mehman Əsədullaoğlu Dadaşov 1971-ci il mayın 13-də Bərdə şəhərində anadan olmuşdu. O, 1978-ci ildə Bərdə rayon 2 saylı orta məktəbdə təhsil almağa başlamışdı. 1989-cu ildə keçmiş SSR-nin ordu sıralarında hərbi xidmət keçib. Hərbi xidmətdən sonra ermənilərin torpaqlarımızın işğalına başlamasına biganə qala bilməyən Mehman 1992-ci ildə Laçın rayonunun müdafiəsi üçün yaradılan könüllülər dəstəsinə qoşulur. Təəssüf ki, 1994-cü ildə Kəlbəcər istiqamətində gedən ağır döyüşlərdə itkin düşüb. Tədbirdə çıxış edənlər 44 günlük vətən müharibəsində Azərbaycan oğullarının göstərdiyi qəhrəmanlıqlardan, dövlət, ordu, xalq birliyindən söhbət açıblar. Hər bir azərbaycanlının dəmir yumruq ətrafında sıx birləşərək qırılmaz zincir yaratdığını, mənfur düşmənə və dünyaya nəyə qadir olduğunu göstərdiyini vurğulayıblar. Eyni zamanda Müzəffər Ali Başkomandan İlham Əliyevin və 1-ci Vitse-Prezident Mehriban xanım Əliyevanın vətən müharibəsi şəhidlərinin ailələrinə, qazilərimizə göstərdikləri diqqət və qayğıdan söhbət açıblar. Gülbəniz Abdullayeva, Kamal İspəndiyarov, Elgiz Mahmudov, Bərdə.
Allah rəhmət eləsin. Şəhidlərimizə rəhmət diləyirik. Qazilərimizə can sağlığı arzulayırıq. Biz bilirik ki, bu gün bizim bura yığılışmağımıza, bizim məktəbdə dərs keçməyimizə, daha doğrusu qravay yaşamağımıza əsr səbəbkar əziz şəhidlərimizdir. Biz onlar qarşısında başlayırıq. Çünki onlar Azərbaycanın ərazi bütövlüyünü qoruyur. Və qanları canları bahasına torpaqlarımızı yad edilmiş qalçılardan azad edildi. Azərbaycan, elin dilin məskənindir. Könlün bu torpağın sorağındadır. Əsil qəhrəmanlar, əsil insanlar doğma Azərbaycan torpağındadır. Ulu öndərimiz demişkən. Azərbaycan mənim keçmişim, bugünüm gələcəyimdir. Azərbaycan mənim nəfəsim, qanım, canımdır. Doğrudan da Azərbaycan bizim keçmişimiz, bugünümüz və gələcəyimiz. Bədəni torpağa fəda etdiniz. Bu vətən sağ.
işlerini Allah razı olsun, Allah evlendirilsin. Oradan da düğün yere bir gözler gözü küyü biz 30 yıldan sonra şehrimizin Antep'ten çıksın. Ali Efer'in atası Erzal Efer'in, Çingiz Şehirtan'ımız. Yani bizim 6 göğüsümüzün evlatları 44 günlük muharebede şehir oldu. Ve biz yol evinden Tərfənəndə, şimdi əmir əlimizdə dağdı, biz əmir biz rol olmalı, əmir mümkün deyil ki rol olmasın. Bütün her şeyi çok biz müzakirə edik. Ağa bizim təsəvvür edin de, bir şehit vermek ne kadar büyük məsuliyyət ki. Ağa bu elə bir əməliyyatdır ki, biz o meydançay dərəsini geri qayıtmaya bilərik. Yani hamımız orada qala bilərik. Ve ben orada bloknota yazdım, əmrin kopyasını Rizvana qol çəkdirdim. İndi kim yadındadır? Nişadın Azad Zanniyev, Balinin İfrakaz rastlayıb. Yani Rizvana qol çəkdirdim, fərq yoxdur. Biz elə bir məsuliyyət işe girişirik. Siz təsəvvür edin, her şey Allah'ın əlindədir, hökm Allah'a məxsusdur. 18 saat biz yol getdik, geri saat 12'de Koroğlu dağına çıxdı, 3462 metre. O tərəfi mayeliydi də biraz. Və meydan çayda səhər saat 6 oldu, təsəvvür edin. Ermənilər köməyə gəldilər və bildilər ki, pusku vurdu. 100-ə yaxın erməni meydi orada qaldı və bir nəfə tiki verdik. Və ondan sonra döyüş, ümumi döyüş əmri verdik. Yəni artıq yanvar ayının 15-də. Artıq müdafiə naziri gördü ki, hücum əməliyyatı keçirmək mümkündür və döyüş əmri gəldi ki, batalyon hücuma keçməli. Yəni, yeni əmrlər gəldi, döyüş əmrləri təsəvvür edin. Yəni, mən ərazinin coğrafi reliyfini açıqladım. Yəni, bu yüksək dağlı şəraitdir. Yüksək dağlı şəraitdir də tarixi 3 əməliyyat olur. 1799-cu Aleksandr Suvarov, 1802-ci Napolyon Bonaparte və Sarıcağım Kəmiyyatdakı məlumdu Əmər Paşa'nın rəhbərliyinə. Bu döyüşlər başladı. Son istiqamətdən yüksəklər götürdük, yəni Şahsallar, Qasım Nəsir, Bağrın Barsa kəndləri götürdük və çıxdı Ağdaban üstündə. Ağdaban artıq Fərdər Kəlbəcə magistral yolu üstündə. Və cəfə böyüdü 21 yaxın kəndir. Biz tək o 26-28 yüksəklikdə 50-50 etməliyik. Biz de Şıqda, Giri Şahlar, Sıralar da görürük. Və sonraki dönəmdə niyə əməliyyat iflas oldu? Birincisi, ərazi buyur. İkincisi, köhnə əsgərlərimiz bu firmadan dondu, dağlarda dondu insanlar. Yəni bunun qabağını almaq da qeyri-mümkündür. Və təzə gələn yeni əsgərlər də reliyfi qonaşa bilmirlər. Və bizim Bəylərov Xaliq, sonra Verdiyev Vüqar İsaoğlu, Kənan əmsi, Dadaşov, bizim Leyman Əsadullaoğlu, Ələddin Fərəddinoğlu, Əkbarov Ələddin Fərəddinoğlu, Priyev Rəşadət və çoxları da bizim əsgərlərimiz şəhid oldular, itkin düşdülər. Və nəhayət batalyon 91 nəfər itki verdi. Demək, Vəliyev Hidayət İsoğlu, Qabisa kişi də oturub burada. Yəni çox da 30-da vaxt keçir. Mən nəyə demək istəyirəm? Pedagoji kollektivini demək istəyirəm ki, Azərbaycan hərf tarixində elə şeylər var ki, onlar dünya hərf tarixinin artıq fövqündədir də, o eyni əməliyyatlardır. Nətər olur ki, biz hərf təsvirini də oxuyuruq, deyək ki, Stendhal'ın əsərlərini oxuyuruq müharibə haqqında, yaxud da ki, Fenimer Kuter'in də mən oxuduğum hərf tarixlərini deyirəm də, yaxud da ki, Stefan Sveig'in əsərlərini, Azərbaycanı mən demirəm, xarici yazarları, eyni hərbi məsələlər, eyni tarih, eyni saat, hamısı eynidir. Amma müəlliflər müxtəlif vaxtlarda yaşayırlar. Amma biz təxəyyülümüzün məsulunu yazdıq. Olmaz elə şey. Hər tarixin olduğu kimi. 11 fevralda Dadaşov Mehman Əsədulloğlu Bağrı Dağ istiqamətində qəhrəmanı göstərib şəhid, ikinci şübhə şəhid olur. Orada mən bir rəqəmlər verdim. Yəni biz bunu bilməliyik. Bu məktəb bu ərsəyə çatdırıb. Bu kollektiv, bu valideynlər, bu xalqımız və təsəvvür edin ki, biz arzulurduq və gedirdik Rizvan Qasımovla və digər bizim komanda heyəti ilə və o komandirin də sonra ayağı kəsdi, İskəndər Qubar İskəndiyarov, 170-ci komandir idi. Biz makedə baxırdıq, maketdə məhdud axır, salamlar. Biz baxırdıq, mən dedim komandir, görən Allah Allah bizə bəxş edəcək, biz Ömərdən duraq o tərəfə baxaq, bu makedə baxmayalım. Amma şükür Allah ki,
bizim prezidentimizin çok büyük, yani bu serkezi mövzudur. Böyle mövzu dünyada yok. Yani fark bu diye. 13.210 km² işgal olmuş arazini 44 gün altında değilse, sonra süverenlik berk olma, orada seçim kesildiler. Ve nihayet bütün arazilerimiz, anklavlar, o birisi, bu birisi, hamısı bize kaytardılar. Ve bugün bizim bütün arazimizde, yani bize burada Erbey'e kardeşimiz bilir, hele bizim yaylak yerlerimiz de elinden almışlar, onları da berk edilmişler. 200 km buradan getirsem, hele arazimiz tutarım. Ama Ermeni gelip çataklara yan dayanmışlar. Bunun hamısı bize Ali Başkomandanın yani az etkiyle o boyda gelebene bize bahşedilmesi oldu. Doğrudan da bu mücizedir. Biz bunu yaşadık çünkü o dövrde yaşanmıştık. Biz indi de gittiği arazilere. Ve aslında Kəlbəcər olanda ben keçenleri onunla ben başa düşebilmedim. Dedim bak bu yolda oldu. Bu tanklar bu Lasan gelebilir. Bir bak bu Lasan da tek şahı. Bu tank gelsin. Axır müasir müharibədə Laçın orca işgal oluna bilməzdir, Şuşa işgal oluna bilməzdir. Demək bunun hamısının kökündə təxribatlar dayanır, anarxiya, kaos. Yəni bu halın başa gətirilən oyunlar bu. Çox şükür bu hakimiyyətə gəlindən sonra ordu quruculuqda kadr potensialımızda yüksəldi. Və cənab bayan, mən 93-cü sentyabrda hələ orada Azərbaycan bu günə şükür. Yəni mənim uzun danışmayı demək o üçün bizim bütün birinci Qarabağ müharibəsində, ikinci Qarabağ müharibəsində əskərlərimiz, xalqımız orada qəhrəman göstərdi. Fərq nədir? Fərq onda ki, o vaxtda hakimiyyət oluyordu, siyasətə oluyordu və xalqı maraqlı. Məsələ, o mövqə çatdı ki, bu öndərdə bu konkret, bu iddialı təkmiyyə elədi və prezidentimiz onu həyata keçirdi. Yəni, konkret olaraq da ordumuz, xalqımız bu çətin misiyanı, şərəfli misiyanı həyata keçirdi. Və bizim batalyonla o vaxt ki, 6 nəfər əskərindir, döyüşlər bunlar da şəhərdir, o vaxtlar. Ərzadə Fərdi bir ayda oldu, birisi bir ayda. Yubar bölüşü oldu, bir ayda dünyaya gəlmişdir. Və biz nə bilək ki, bildiyimizsə o zabit kimi şəhərdir. Çingizin oğlu onun kimi. Yəni, nə qədərsə 6 nəfər tək bizim batalyonu. Demək ki, 3000 nəfər şəhərimizin 60% övladları, bir də o döyüşlər övladları. Yəni bu bizim xalqımızdır, xalqımız böyük xalqdır. Allah xalqımızı qorusun, Allah şəhidlərimizə rəhmət eləsin. Və biz də çox xoşbəxtik ki, Əsədullah kişi də, bizim İsa kişi də böyük yaşayır. Bizim artıq valideynlərimiz qalıb, şəhidlərimizin anaları da kimi neçə nəfər qalıb və bizim də atalarımız qalıb. Şükür Allah ki, qismət oldu, 30 da keçsər, biz onu qeyd edək. İndi bu bizim də əlimizdən bu gəlir, bu tarixi yaşatmalıyıq, bunu eləməliyik. Sosial şəbəkələr əsridir, innovasiya, texnologiya əsridir. Bizim əlimizə bir kadr keçəndə o dövrdə, elə bir dövrdə tapdı. Orada eləmdi. Hər şeyini qaçırdı. Nə bilim, görü çək qaçırdı. Foto şəkli çəkdirmir deyil. Bir gözümüzü reklam edir. İndi görürük ki, bir bir səhər. Lazım, tarif haqqına lazım, tarif haqqına lazım. Allah köməyiniz olsun, müəllimə çox təşəkkür edirik. Yəni, bu şəhidlərimiz qəhrəmanı göstərdilər. Doğrudan da o defa film yoxdur, hərbəmə, hər köməkçi, onun köməkçisi olur da həmin. Yəni, o dağlarında heç insan özünə var. Qarşı çox onlar. Əziyyət çəkdilər. Və onlarda da çox böyük əziyyət valideynlər gəldi, qarılar qovanada. Bilmir nə olan evlatlarını gələcək, keçəcək, bəli qarın özünə. Keçməyəcək. Çoxlar da keçmədi. Bizim Nəzifə xanımdır, Nərgiz xanımdır, bizim ilk komandımız Tarcadır, əsəb edir. O baxır Tarcadır, mən biraz geniş danışmaq istəyir. Yəni Tarcadır, o baxır yəni artıq Mahir Altay şəhərdir, əsəb edirsin. İki qardaş Altay'ın bizə şəhərdir. Və çox böyük döyüşlər keçirdik Tarcadır. Və doğrudan da büyük bizim üçün bir nətədir, etal olmaq. Yəni Tarcadır, bir ölçüdür, nətədir, etal olmaq. Yəni biz onun köynəyində çıxırız, onun şiirində çıxırız. Və bir gün də Ətər deyilmi, o dövrünün insanlar vardır, fikirsən ki, doğrudan da insan qardaşlıq edir. 12 saat, 12 santimetr ağızdan kəsmişdilər. Ağrı vəziyyətdə kasetə köşəsi yaradırlar, o dağlarla döyüşü var. Yəni xalqımız tutur. Allah köməyiniz olsun, Allah şəhidlərimizə rəhmət eləsin, xəlimiz çox sağ olun, dəyərlə. Thank you.
bir giriş hissəsində məlumat verildi ki, bugünkü tədbir birinci Qarabağ müharibəsi dövründə şəhid olan Dadaşov Mehman Əsədullaoğlunun xatirəsinə həsr olunmuşdur. Mən ilk öncə Əlavi rəhbərliyi adından məktəbin direktoru Nərgiz müəlliməyə və bu məktəbin pedaqoji heyətinə tədbirin hazırlanmasında, ərsəyə gəlməsində əməyə zəhməti olan hər bir kəsə təşəkkür edirəm. Və onu qeyd edib ki, Mehman Dadaşov haqqında istər onun hərbi xidmətə, döyüşə qədər olan fəaliyyəti və yaxud döyüş dövründə olan fəaliyyətləri barədə müəllimə qeyd elədi və eyni zamanda taborun komandiri olmuş Yaray müəllim 5-ci bərdə taborun komandiri geniş məlumat verdi. Onu nəzərinizə çatdırım ki, Mehman və Mehman kimi bugün bərdəmizdə 69 itkin şəhidimiz. Ümumilikdə 1-ci Qarabağ müharibəsi və eyni zamanda atəşkəs dövründə və 4 günlük vətən müharibəsi dövründə Bərdə rayonu üzrə 310 nəfər şəhidimiz olmuşdur ki, bunlardan bugünkü gündə 69 nəfər itkin şəhid siyahısındadır. Və bugün şükürlər olsun ki, Cənab Ali Baş Komandanın rəhbərliyi altında ordumuzun şücaəti ilə işğaldan azad olunmuş torpaqlarda bu itkin düşən şəhidlərimizin nəşləri tapılır, aşkarlanır, ailələrinə təhvil verir. Onların illərlə yollarda qalan gözyaşları, o dövrdə bir səngərdə, bir döyüşdə, bir taburda vurulub döyüşən döyüş yoldaşları daha geniş, daha ətraflı məlumat verəcəklər. Mən onu qeyd ki, Mehman, nəinki Mehman, mübahisə edənlər istər 1-ci Qarabağ müharibəsi dövründə və bugünkü gündə olan şəhidlərimiz eyni yaşlarda, 23-25 yaş aralığında olar ki, şəhidlər dünənki gündə, bugünkü gündə də eyni yaşlarda və şəhid elə şəhid olduğu yaşlarda qalır. Mehman şəhid olanda 23 yaş olur. Amma bugün 30 il keçir. Mehmanın yaşasaydı 53 yaşı qeyd olunardı. Amma 30 il keçib yeganə şəxslərdir ki, millətin qəlbində yaşayırlar şəhidlər. İllər keçir, dövr keçir, nəsillər dəyişir, amma şəhidlər heç vaxt olmur. Bugün bura toplaşan onun döyüş yoldaşları, onun yaxınları, əzizləri və məktəblilər Mehmanın adına, Mehmanın ışığına toplaşmış. Sözdə yox, əmələdə şəhidlərin bulunmalı, şəhidlərin daimi qəlbdələrdə yaşanılmalıdır. Və Yaray müəllimə qeyd elədi, bugün bizim tədbirimizdə iştirak edilən bütün şəhidlərimizdən bir qardaşı, iki qardaşı şəhid olub, biri bugünkü iki şəhidlərimizdə siyasətdə, Nərgiz müəllimə qeyd elədi. Onun hamısı vətənimizin, torpaqlarımızın azadlığı uğrunda canlarına keçdilər. O dövrdə hamımıza bəllidir ki, yenicə müstəqillik qazanmış ölkədə siyasi çəkişmələrin getdiyi bir dönəmdə hakimiyyət uğrunda gedən o davanın mübarizənin qarşısında vətənpərvər Azərbaycan oğulları səngərdə düşmənlə üzbəyüz, əli yalı, yarı silahlı, yarı silahsız vəziyyətdə döyüş aparır. Bir növbə ilə deyim ki, ətdən səfər oldular. Düşmənin niyyəti o dövrdə hamımıza bəlli idi ki, ən azı kürə qədər Azərbaycan ərazilərini işğal etdi. Amma o dövrdə qəhrəman Azərbaycan əsgərinin şücaəti, qəhrəmanlığı, əzmkarlığı nəticəsində düşmənin o niyyətinə çatmasına imkan verilmədi. Və hamımıza bəlli idi ki, o dövrdə 1994-cü ildə Ümumilli bir hakimiyyətə qayıtışından sonra, daha 1993-cü ildə hakimiyyətə gəldikdən sonra Ümumilli liderin apardığı orduda ən böyük uğurlu siyasətdən biri oldu ki, real vəziyyətdə ordunun, belə deyim, siyasiləşmiş qüvvələrin əlində olmasını nəzərə alaraq, vahid komandanlıq altında olmadığını nəzərə alaraq toparlanmaq üçün atəşkəsə gedir. Hansı orduya gəlir? Yəni, atəşkəsə gedir.
deyirik ki, müharibəyətdir və yaxud da torbaqlar düşmənə verir. Çox, sadəcə özümüzə gəlmək üçün torbaqlar olsun. Və bizim ki, qarşıqda olduğu dövrdə ən böyük önəmli hərəkət etdiyi sahələrdən biri ordunun müasir standartlarına qurulması, tarixi adlarına yetişdirilməsi, inkişaf etmiş və inkişaf etməkdə olan orduların özəllərinin ordularından nümunələr üzrünlərin Azərbaycanın altlarından dövlətlərin ordularına qurul keçməsi, yeni müasir standartlarına və dəstatların alınması kimi prosesdə uğurlu davranır. Və bütün liderin siyasi kursunu, siyasi ideyalar, tarihində davam etdirilər, Qarabağ başkanından kimi, bir vətənin əsgəri kimi öz anlığına sahib olmalıdır. Qarabağ başkanından hakimiyyətdə olduğu dövrdə bu ordu sahib olaraq mən hansı prosesləri etdiyimi görürüm. Və son dövrlərdə, əsasən də 2013-14 illərdən etibarən orduya silahlanmaya qatıl olan ən müasir, ən yeni silahlanmanı görərək tezliklə torpaqlarımızın düşmən qatdağından azad olacağına inanırdım. Zabit olaraq bir vətən əsgər olaraq. Və biz hərbidə belə bir tədbir keçirildi. Hər üç aydan bir yeni gələn gənc əsgərlər və xidmət müddətini başa vurmuş əsgərlərin ehtiyata buraxılması mərasimi keçirildi və xidmətə görə sal ol əsgərlərimiz altında belə bir tədbirlər keçirildik həmişə. Gənc əsgərlərlə düzülürdük tərəfdən, qarşı tərəfdən isə xidmətini başa vurub ehtiyata buraxılan əsgərlərin yola salma mərasimi təşkil olunurdu. Mən həmişə onlara deyirdim ki, siz konstitusion olaraq öz xidməti, vətəndaşlıq borcunuzu yerinə yetirdiniz, 1-6 ay və yaxud da 1 il təxris olur. Amma bizim əsl vətəndaşlıq borcumuz hələ qarşıdadır, biz görüşəcəyik yenidən. Və inandırım sizi ki, o hal baş verdi. 2020-ci ilin oktyabr ayıydı, bu vaxtının Qarakişlər kəndində. Qarakişlər kəndi, Xəndə kəndi, Bərdə rəhbədə Həkəli sayının bu üzvündədir. Qarakişlər kəndi o tərəfdədir. Orada mühəndislər körpü salırlar, şəxsiyyətin texnikanı keçəsi üçün. Yəni orada bir epizod oldu, sözümü ona gəlmək istəyirəm, yadıma düşdü, xatırlatmağı özümə xoş gördüm. Gördüm, bir əsgər qəsəbəsə mənə tərəf gəlir, cənab mayor, cənab mayor, o vaxt mənə mayor görmüşdür və hərbi xidmət tərəfindədir. Siz dediyiniz oldu, biz gəldik, biz yığışdıq, biz görüşdük, biz torpaqlarımızı azad edirik. Yəni, deməyəm onu ki, Azərbaycan əsgəri bu amalla yaşayıb xidmət edir. Və şükürlər olsun ki, cənab Ali Başkomandanın rəhbərliyindən ordumuz qısa müddətdə düşmənin başına o dələdi. Yəni, düşmənin özündə kütlikləşdirdiyi yarılmaz, dağılmaz dediyi Ohanyan səddi Azərbaycan əsgərinin qarşısında bir neçə saat oldu. Yəni, bu həqiqətən belədir. Yəni, bu elə belə də oldu. Qan var, can var. Amma biz o əqidəmizdən, iradəmizdən, əzimkarlığımızdan dönmədik. Cənab Ali Baş Komandanın bir dənə irəli komandası ilə hamı bir nəfər kimi səfərdədir. Şəhidlərimizin qanı, qazilərimizin canı, zabit və əsgərlərimizin şücayəti qəhrəmanlığı sayəsində torpaqlar düşmə tapdağından alır. Və onunla xatırladım ki, bizim özümüzə inanımız, güvənimiz 2016-cı ilin aprel döyüşlərindən sonra. Yəni Azərbaycan ordusunun qısa bir neçə günlük lokal xarakterli olsa da belə, o 3 günlük, 4 günlük aprel döyüşlərində bizim özümüzə güvənimiz var. Çünki 94-cü ildən sonra Azərbaycan ordusunda barmaqla sayılacaq qədər, yəni birinci Qarabağ müharibəsi dövründə xidmət eləmiş, döyüşmüş zabitlərdən qalmışdı ki, qalan şəxsiyyət hamısı, yəni ateşkəs dövründə xidmət eləyən, ateşkəs dövründə hərbi məktəb oxuyan zabit kadro olan şəxslərdən ibarət. Yəni, keçirilən döyüşlər, təlimlər əsasında hamı müəyyən bilik, təcrübə qazanmışdı. Amma
təlim ayrı, döyüş ayrı. Qabaqlar belə bir söz deyirdilər ki, təlimdə nə qədər çox tərtibsən, döyüşdə o qədər azdan da gəlsən. Amma bu müasir bizim bu döyüşdən sonra belə bir deyim, belə bir fikir ortaya çıxdı ki, təlimdə tərtibli təcrübə qazandı, döyüşdə qalb etdi, tələbə qazandı. Yəni bu, Azərbaycan əsgərinin füzayətinin nəticəsi. Bugün həmin torpaqlarda Azərbaycan əsgəri, Azərbaycan ordusu xidmət edir. Bugün həmin torpaqlara Azərbaycan vətəndaşları köç edir. Bugün həmin torpaqlarda sıralar gün bir neçə gün bundan öncə Cənab Prezident Şuşada Şuşa sakinlərinə o evlərin açarlarını təqdim etdi. Bundan bizim üçün qürurlu heç nə ola bilməz. Bugün o torpaqların sahibləri, sakinləri öz qədər o yurtlarına qayıdırlar. Hamısının da, yenə deyirəm ki, səbəbkarı Müzəffər Ali Baş Komandanın rəhbərliyi altında həyata keçirilən bu uğurlu əməliyyatdır. İstər birinci Qarabağ müharibəsi dövründə olsun, istər büyük günlük olsun. Vətən uğrunda canından keçən hər bir oğul bu millətin ən dəyərli övladlarıdır. Cənab ümumili lider 1994-cü ildə Füzuli Horadı istiqamətində Azərbaycan ordusunun bir uğurlu əməliyyatı oldu, artıca 40 kilometrə qədər ilərləməsi olmuşdu. Orada səngərdə gedib əsgərlərlə görüşdük. Onun kadrları da var, bugünkü gündə video süreçlər də var. Orada bir söz deyib ki, xalqımızın ən dəyərli övladları onun şəhidləridir. Çünki şəhidlər vətəninin, torpağının, namusunun qeyrəti uğrunda, bayrağı uğrunda canından keçir. Bu oğullar ona görə heç vaxt xalqın bu millətinin yaddaşından çıxmayacaq. Çox danışmaq var. Azərbaycan əsgərinin qəhrəmanlığı, şücaəti, döyüş gənliyi, əzmkarlığı əsas odur ki, bugün bizlər cəmiyyətdə tutduğumuz rütbəmizdən, vəzifəmizdən asılı olmayaraq hər birimiz bu vətənin vətəndaşı olar. Bax, gənc şagirdlərimiz bugün tədbirdə iştirak edir. İllər öncə, 1993-94-cü illərdə mən də bir şagird olaraq o dövrdə 9-10 sinifdə oxuyurum. Bizlər də gedib şəhidlərimizin tədbirində iştirak edirik. O vaxtı bugün Azərbaycanımızın elə bir kəndi rayonu yoxdur ki, orada şəhid olmasın. Bizim də kənddə şəhidlərimiz gəlir, şəhidlərimiz dəfn olunurdu. Həmin şəhidlərin tədbirlərində, dəfn mərasimlərində biz də məktəbli olaraq gedib iştirak edirik. Və inandırım ki, bugünkü gün cəmiyyətlə bax, düşmənə qarşı nifrət hissindən böyüməmizdə, vətənpərvər burada böyüməmizdə bu tədbirlərdə iştirakımız olmuş. Bugün bu gənclər burada eşitdikləri, burada gördükləri, bu qəhrəman oğulları hər hansı sahədə qabiliyyət göstərsələr belə mənənin torpağın qeyrəli oğullarını hesab edilmişdir. Mən bütün şəhidlərimizə, Allahdan rəhmət edilmişdir, gəncimizin mafiyyətlərinə səhv edilmişdir. Allah səhv şəhidlərimizə rəhmət edilmişdir. Mən inşallah ki, Neyman və Neyman ki, üstü gəlir bütün düşən şəhidlər üçün də dəhli tapılar, göz doğma evində, təbii ki, mənim burada çıxış eləməyim
mənim üçün böyük gurur hissidir ki, bizim Mehman qardaşımızın 50-ci yubileyində okuduğu təhsil aldığı orta 2 nömrəli məktəbdə bunu çıxış eləməyimiz, bunu da liqişmağımız nəinki mənim o cümlədən bütün döyüş yoldaşlarımı üçün, bunlar üçün də fərq demək olar ki, mənbəyədir. Eləcə də mən məktəbimdə də vacib kollektivləri minnətdarlığımı bildirərək, belə bir tədbirin keçirməklə şərait yaradılar və onu hazırladılar məktəbin şagirdlərinin iştirakı ilə, özlərin iştirakı ilə. Bir daha sizə öz minnətdarlığım, o cümlədən rayonun təhsil şöbəsinə, zira aparatına, bu tədbirin hazırlanmasına şərait yaratmaqlar üçün. Çox sağ olun, var olun. Allah bütün şəhətlərdə rəyinə dəməkdir. Komandirimiz Tahir Cəhorov Salatı bizim komandiriydi. Batalyon gedirdi 710A Mahir Cəhərov adına. Qardaşı Mahir adı yaratmışdı batalyonu. Biz onun başına zorlaşmışdı. 1993-cü ildə bizi Koçak bağından Kürtülər kəndədə bir gedirsiniz dincəlməyə, dincəlməyə adımın gətirdilər. Bakıdə bilmiş ki, kəndəcələrdən gedir. Bizi gətirdilər kəndəcələ çəkdilər, kəndəcələ qılıqları kəndədilər. Bizi stroya dindilər ki, qalmasınız var ya. Bizi qalmasına keçdik. Bir yer var. Batalyonu qaldırdı oraya, qardaşım Mehman. Orada çox böyük qəhrəmanlar var. Çox su işarətlər verir. Onun elə bir şey yaşamadı. Yəni, bizdən qabaq olan əsgərlərimizi, onun metodası öz başına alırdı, hakim et yox idi. Biz əsgərimiz yox ki, bizə insanımız vurulmasın deyirdilər. Biz də canlı peşindəyiz, biz də anlıyız. Hələ gəlir öyle demesin. Biz getdik. Biz gedən görən müddət o yaşamadı. Bizim əsgərləri düşmən qabağına çatıb, belə ki, Nəsr Ağlar Məlişi, Adın və Qorcan Metro Batalyonu, yolda yığılma çoxlar. Mehman qardaşım orada bir söz işlətdi ki, yəni hamı qeyrət olsun, namusu olsun, bir oradan dövməyək. Bir insan da burada dövməyək. Allah rəhmət edir, bütün şəhərlərimizdə, 1994-cü ildə Kəlbəcər əhəliyyətində kim düşdü? Və bütün şəhər ailələrinin qarşısında baş yəkdi. Allah yerlərinin şəhidlərinin ləhsədən desək ki, demək etsək, onlar olsun kəsətlər deyək. Sağ olun. Yaxın 5-6 il, bax, olaqda bir mən nəyə sevmirəm.
Bak, bu vaxta kimi mən ümidlə gözləyirdim ki, yəqin ki, qardaşımla sağ-səz çıxar. Amma indi artıq nə əsir var, nə qırıq var. Biz indi onun sürgüləri gözləyirik. Ona biz bir təsəllü kimi ki, gəlsin, onu da bəkləyirik. Yəni, itkin budur. Heç ki, naxsat gəlməsin, oturursunuz, gözləyirsiniz ki, bir saat tutarsan, təhlük tutarsın, bir çat gedək. Amma bunu yaşamaq lazımdır, bu vətənpərvərliyi yaşamaq lazımdır, güclü təbliğ eləmək lazımdır meydanlarımızə. Bu qanun onlar daşa düşdürdü. Heç kim ona göstərməsin, mən heç arzulamıram. Yəni, tam rahat ola bilərsiniz ki, bundan sonra müharibə olmayacaq. Bizim bu cürə ali baş komandanımız var, yiv oğullarımız var. Bunların sayəsində artıq bir daha müharibə olmayacaq. Ola bilər ki, qarşıda daha böyük bizim planlarımız var, daha böyük. Ürəyimizə keçən torpaqlarımız var, əlbəttə onları da biz alacaq. Müharibə olmayacaq. Amma o keçmişlə arxada qalan bu tarixi ürəkdən yaşamaq lazımdır. Nəsə bir tədbir xatırına yox, nəsə bir çəkiliş xatırına yox. Mən bunu öz dərdimi deyim sizin üçün demirəm. Yəni bunu biz vətənpərvər nəyə görür, mənim yadımdadır. Biz balacın adı mənim qardaşlarım, burada olanlar bir qava-qava oyunu var idi. Oynuyurlar. Orada da, məsələn, Tahir orada da kapitan deyirdi, kapitan idi. Orada da həmin qorxaq oğullar o dava-dava oynamırdı. Çəkil sırasan onların yanında dururdu. Halbuki müharibə başlayanda onlar belə kənarda durdular. Amma o dava-dava oynuyor, kapitan olan o udan oğullar özlərini, sinələrini irəli verdilər, getdilər. Yəni, bugünkü gün mənim burada qardaşlarım çoxdur. Mən iki qardaş itirmişəm. Amma həqiqətən ürəkdən deyirəm, toyları olur, yəni digər tədbirlər olur, məclislər olur, mən bunların, bu qardaşlarımın mənim nə cürə hörmətlə, nə cürə qayrımla yanaşdığını onlar hətta köyrəlir, əlimdən öpür, alnının ağladıqlarını görürəm ki, biz deyir, Tahir-i Mahir, heç vaxt unutmur, mən onların səmimiyyətinə tam ürəkdən inanıram və mən xoşbəxtəm ki, bugünkü gündə arxada qalan bu qardaşlarım mənim arxamda, mənim yanımdadırlar. Mən onların hamısıyla fəxr edirəm. Qardaşlarımın şəhidliyini fəxr elədiyim kimi, bunların da sağ olmağı ilə fəxr edirəm. Allah hamısını, hər birinin canını sağ eləsin. Yəni, mən bilirəm ki, mənim başıma nə bir iş gəlsə, övladlarımın başıma nə bir iş gəlsə, bunlar hər zaman mənim yanımdadırlar. Mən sizin hər birinizlə fəxr edirəm. Və bu itkin qardaşımızın da ailəsinə, yaxınlarına səbir diləyirəm. Bunların yaşadıqlarını mən də yaşayıram. Allah nə deyir? İstədiyimiz yerdən bizə bir xoş xəbər verir. Qardaşımın gibi, qardaşımın gibi, qardaşımın gibi, belə davamçı əhkələri olur.
döyüşlər olur. Döyüşdən, müharibədən danışmaq ağırdır, çox ağırdır. Əsasən bu valideynlərin danışdır. Amma gənclərinin yanında danışmaq lazımdır, şagirdlərinin yanında danışmaq lazımdır ki, onlar bilməlidir ki, bu şəhərdə sizlərdən üçün, bizlərdən üçün şəhər edirlər. Vətənimizin torpaqlarımızın azadlığı uğrunda şəhər edirlər. Ona görə şəhər olurlar ki, azad yaşayır. Xoşbəxt yaşayır. Sizlər vaxt gələcək ki, Allah onu hükmət edək, akademik olacaqınız, rəyət olacaqınız, həkim olacaqınız, tehnik olacaqınız, alim olacaqınız. Amma heç vaxt şəhətlərimizi unutmayın. Unutmayın ki, vətənimiz uğrunda, torpağımız uğrunda, sizin, bizim azadlığımız uğrunda döyüşlər şəhərdir. Aylarla, illərlə bu torpaqlarda yatırlar, dağlarda, daşlarda yatırlar. Şahda demədilər, Quran demədilər, düşmən demədilər, ona vətən keçimdə olur. Və şəhərdə olur. Və həmən şəhərdlərin bir neçəsinin valideynləri buradadır. Buqar qardaşımızın anasını qarşında başa edir. Belə anlarla görüşür, belə anlarla görüşür. Sizin vətən uğrunda görüşür. Bütün ağır uğurlu əməliyyətlərdə iştirak edir. O dönüm buqar ki, sizin yolda şəhər edir. Amma sizin yanında Neçələrin da oğulları əlidir. Yuqar bizim Rabbuliyev, Qarabağda Rabbuliyev Raminin evladı, ağa da əlidir. Torqı da neçələrinin də evladları getdi vətən müharibəsində döyüşdü, müharibə edildi. Onlar da bizim evladlarımız, bizim davamışlarımız var. Əsadullah qayıb, siz bilin ki, sizin evladınız, sizin bax bu günkü gündür ki, müştürə şəhər olur. Siz elə qəhrəman atayınız ki, sizin evladlarınız da ki, bu qəhrəmanını göstərdi. Təmənnasız canlar qədə elədir. Bizim qəhrəman şəhərlərimiz, qocaman ataları və anaları, mən hələtli də bir gözləm şəhərlərimizdə, öz ağırlarını, öz hayalarını qoruyur. Hər gün qarşında başlayalım. Bir, bizim tablonu analarla gedib görüşdük. Qadaqlar kəndində, Həsən Qayada, yəni kəhdədə olan o analarla görüşdük. O analarla görüşdük ki, o anaların ağırı haradır. O anaların həqiqətində nə tərbiyyədir? Qəhrəman ana kimi. Şəhət anaları, şəhət ataları elə olmalı. Elə də var, yəni elə də var, yəni mənim başqa bir başa düşünməyim, başqa bir tərəfə yönəlməyim. Yəni, sizin və bizim borcumuz nədir? Həmən ataların, həmən anaların qarşısında xidmətçi olmalı. Biz xidmətçi olmalıyıq. Mən də anam şəhərdə. Mən bugün yaralamışam, yanvar ayında. 1994-cü ilin yanvar ayını təkidir. Mən yaralanmışam, 19-cu mənim qardaşım şəhərdir. Onu mən 37 günə sonra bölüşəm ki, mənim qardaşım şəhərdir. Mən yaralananda mənim komandirim geri ayaqda çağırdı, dedi, qulağını gətirmiş, bana var. Bir komandirim oturdu. Burada mən döyüş yoldaşım, mən ona da razı oldum. Dedim, mənim qardaşım, mən döyüş yoldaşlarımdan döyüş bölgətində qardaşım. Ama sabahı mənim qardaşım şəhərdə oldu. Onu mən 37 günlə sonra gördüm. Amma mən nə demək istəyirəm? Onu demək istəyirəm ki, mən işləmişəm. Anamla görüşəndə anamı yetirdim. Ona yetirdim. Ona görə ki, o şəhərdə oldu. Mən ondan, onun yanında mən gülə bilmirəm. Niyə? Ona
görə köşərəm. İndi burada kim sual, mən bu sualına cavab verə bilərəm. Hansısa kimsə, hansısa şəhid anasını, ya şəhid atasını və yaxud da şəhidlərin əzlərini qəlbini sevdir. Onu bacarmaq lazımdır. Onu bacarmaq lazımdır. Onu bacarmaq lazımdır ki, mən hansı formada ya şəhid anasını, ya atasını, ya babasını əzlərini qəlbini sevdirə bilərəm. Bülüklünün nəzəsi edirəmlər, Əlbuş dedi onu yadırlar, onu diyalət edirlər. Yolla keçəndə əlinə tutarsın, əlində ağırsın, qorda olsun, qanı qoydur, ona köməliyib apararsın. Onda o bilər ki, deyilmək, onun oğlu haq yolunda, vətən yolunda şəhərdir. Hər vətəndə qəhrəman olur. Onda siz o ataların, anaların qəlbini zəngiləmlər. Amma şəhidlərindən danışanda, atalardan danışanda orada bir məlumatım diyor. Və ya da tək eləmək var. Şəhid gələndə, şəhid adı gələndə. Elə dayanmaq lazımdır ki, orada heç bir tək gəlməməlidir, sırf gəlməməlidir. Şəhidə o qədər övbət durmaq lazımdır. Dəyər verilmək lazımdır. Onun bundakı döyüşü olanlar dəyərlər, yoldaşlar dəyərlər. O döyüşü, o şərəfi tarixi, uğur əməliyyatları yaşayanlar bilər. Allah Teala sizə göstərməsin ki, uşaqda, oranda sizə o müharibədə olasınız. Onlar döyüşdü ki, sizdən azadlığa gedər, sizdən daha da zirvələrdə, dünyada ən xoşbəxt insanlar olasınız. Torpaqlarınız azad olur, azad olur, mövzumuz azad olur. Bunları yaşayacaqsınız. Ona görə ki, bizim güclü devlətimiz var və Ali Baş Komandanımız var. Və bu günü sizlərə xidmət edən, bəxş edən şəhidlərimiz olur. Siz o xoşbəxtliyi yaşayacaqsınız. Amma onu yazdığınızdan çıxartmayın ki, niyə? Niyə bugün biz xoşbəxtliyiz? Bugün niyə biz azadır? Onu heç unutmayın. Bir belə torpaqlarımız azad olundu. 30 il müddətində o işgal olan torpaqlarımız bugün azad olur. Amma 5 ildən, 10 ildən sonra siz o torpaqlara gelip gələndə elə biləyəcəm ki, elə daha mısınız olur. Amma fikirləşməyəcək ki, bu uğrunda şəhət olamaz. Bilirsiniz, sözünü yedir. Ona görə ki, burada bundan həmmədir. Başqa yerlərdə də olur, məyin yerlərdə olur. Vətənin, millətin, xalqın sevən insanlar var. Dəyər verən insanlar var. Daha da çox. O 5-3 nəfər denilə əhəmiyyət verir. 5-3 nəfər qiymət yox. O şəhərinə yox, o millətinə yox, xalqına yox, elə birinci özünə qiymət verir. Özünə dəyər verir. Özünə dəyər verən, özünə qiymət verir, vətəninə, xalqına, millətinə dəyər verir, qiymət verir. Gəlin devlətimizin, bax, bugünkü devlətimizin, bugünkü xalqımızın ətrafında sürpüləşir. 2-3 gün müddətində olmayan bir hornete bir koşmayan hiç bu halde bir sokaklarımız azad olur. Bu uğurları gördük sağ olun. Ali Başkomandanımız İmam Aliyev'in sayesinde. Bugün şehrimizin anı günü oldu olsa da az günü olmadan bak ya kaç yılları bir aldı Ali Başkomandanımız aldı. Orada bir şərait quruldu. Bir şərait quruldu. 30 ildə biz onu görmüşük. Onu düz deyin mənim qardaşım. Deyirlər ki, biz şəhidlər yaşadır. Necə yaşadır? Sən iş gedib bir hal olunursa, gedib onu vəziyyətində atasının qalanda baş əyilirsə, sən onu nəsək yaşadır? Deyir ki, şəhidlərimizə halallıq verir. Nəyinə halallıq? O bizə halallıq verir. Sən ki, ay cəma, siz mənim getdiyim şəhid oldum, mənim halallığımı verin. Bir də məktəblərimiz, uşaqlarımız, müəllimələrimiz, hamısı şəhid, gündəlik, dərs ayrılmalıdır və müəllim onun üçün gündəməlidir. Sağ olun, var olun. Mən
günləri öz şəhid qalası kimi ilk növbədə bu tədbirə toplaşan bütün iştirakçıların hamısına öz təşəkkürümü bildirirəm ki, onlar öz qiymətli vaxtlarını sərf edib mənim qardaşımın adına təşkil olmuş bu tədbirdə iştirak edirlər. Bir daha onlara minnətdaram və mən bir şəhid qalası kimi nə deyə bilərəm? Birinci növbədə şəhid qalası kimi mənim üçün qardaşım haqqında danışmaq çox çətindir, amma qürur vericidir. Çünki mən qürurlanmam ki, mənim qardaşım həyatını boş-boşuna yaşamayıbdır. Gənc yaşında, 21 yaşında mənim qardaşım torpaqlarımızın çox çətin bir anında demək olar ki, bu savaşa qoşulubdur. Özü də könüllü şəkildə qoşulubdur. Mənim qardaşım gəldi ki, onun həyatı haqqında məlumata qulaq asanda eşitdiniz ki, o ali təhsil alırdı, Rusiyada oxuyurdu və birinci kursluq qurtarandan sonrasına öz doğma torpağı Bərdəyə qayıdanda Bərdənin vəziyyəti, ailəsinin çətin, belə desək, o mərmilərin atıldığı bir vaxtda vəziyyəti görəndən sonrasına oxumağa, belə desək, ali təhsilini davam etdirmək istəmədi və öz təhsilini pedaqoq elətdi Bakıya, lakin sənədlərini aparıb patrinin üstuna versə də, lakin öz təhsilini davam elətdirmədi. Bir gün də olsa o oxumadı. Və öz yolunu yalnız, belə desək, xalqımızın o ermənilərdən, bizim düşmənlərimizdən qurtarmaq üçün cəbhəyə yollandı, özü könüllü şəkildə yollandı. 2 il, demək olar ki, o 94-cü ilin fevral ayının 11-nə qədər həmi Laçında, sonra da Nur dağında, yəni Kərbəzərdə döyüş yolu keçdi. Və gəldim ki, mərhum döyüş yoldaşları onun necə də döyüşçü olduğunun haqqında müəyyən qədər məlumat verdilər. Amma mən bir bacı kimi deyə bilərəm ki, mənim qardaşım çox az danışan, çox sakin təbiətli bir oğlan idi. Lakin öz sözünü əməlləri ilə sübuta yetirən bir qardaşımdır. Mən qardaşımla fəxr edirəm. Fəxr edirəm ki, elə bir qardaşım spatsiyam. Və bugünkü gündə artıq qardaşımın şəhid olmasından 30 il keçibdir. 30 il keçib bu illər ərzində biz həmişə gözləmişik ki, bizim qardaşımızın adı haradasa əbədiləşdirilsin, onun adına bir tədbir keçirilsin və bu günləri biz onun mehmanın ailəsi kimi, bacısı kimi mən çox sevdirəm ki, mənim qardaşımın adını da andılar. Çünki mənim qardaşım doğrudan da adı anılası bir şəhid idi ki, könüllü şəkildə getmişdi müharibəyə. Özdə elə bir vaxtda ki, birinci Qarabağ müharibəsinin çətin günlərində getmişdi. Həmin günlərdəki onların arxasında dayaqları yox idi, döyüş yoldaşlarının dediyi kimi. Bax, elə bir vaxtda mənim qardaşım vətənin müharibəsinə getdi və 2 il döyüş yolu keçdi və nədir? Və həlak oldu, yəni şəhid oldu, torpaqlarımız uğrunda şəhid oldu. Bu günləri mən fərq edirəm ki, artıq torpaqlarımız azad olublar və belə bir gündə də biz fəxrlə şəhidlərimizi ala bilərik ki, onların qanı yerdə qalmayıbdır. Doğrudan da torpaqlarımızın azad olunması o, qanı tökülən şəhidlərimizin bir gün ruhunun şad olmasıdır. Bugün onların ruhu şaddır ki, onların, belə desək, qanları boş yerə tökülməyibdir. Və mən bir şey də bildirmək istəyirəm ki, bugünkü gündə dövlət rəhbərimiz, biz minnətdarıq ona həmişə ki, birinci növbədə torpaqlarımızın qaytarılması üçün xalqımızın arxasında dayandı. Bizim xalqımız məhddir və biz həmin o 4 günlük müharibədə hiss elədik ki, heç kimi güclə vətənin müdafiəsini aparmadı. Gənc oğlanlarımız könüllü şəkildə hamısı müharibəyə yola düşdülər, belə demək mümkünsə çağırmadan yola düşdülər və öz canlarını, qanlarının bahasına da torpaqlarımızı, Qarabağ torpaqlarımızı azad elədilər. Və dövlətimiz də şəhidlərimizə hər cür imtiyazlar veribdir və şəhid ailəsi
gənclərimizi elə desək, onları bir növ alçaqlayaq. Bu şəhidlərimiz şəhid kimi yüksək bir zirvədə dayansınlar. Mənim atam, demək olar ki, 15 il mənim qardaşımın itkin düşməsini belə itkin düşmüşdü. Ölüm xəbərini mənim anamdan gizlətdi. Yalnız mənim anam dünyadan köçəndə. 15 il mənim anam qardaşım yolunu gözlədi ki, haradasa qalib gələcəkdi. Amma anamın ölən günü atam bizə bildirdi ki, biz sizdən gizlətmişik. Əslində qardaşınız şəhid olubdu. Və həmin devrə qədər mənim atam şəhidlərə verilən heç bir imtiyazdan istifadə eləmədi. Və mən arzu edirəm ki, bütün şəhid valideynləri övladlarının adını həmişə yüksək tutsunlar. Nəyəsə, nəyəsə xatirinə onları belə desək alçaltmasınlar. Bu şəhidlər şəhid kimi onların ruhu həmişə yüksəklərdə dayansın. Və mən bu günlər Mehmanın babası kimi, onun ailəsinin bir nümayəndəsi kimi bu tədbiri təşkil edir. Onun döyüş yoldaşlarına təşəkkür edirəm. Bu tədbiri təşkil edən Mehmanın vaxtı ilə oxuduğu bu məktəbin müəllim kollektivinə, pedagoji kollektivinə, rəhbərliyinə Mehmanın ailəsi adından çox sağ ol deyirəm. Və arzu edirəm ki, bütün şəhidlərimizin adı həmişə əbədi yaşasın. Mən inanıram ki, onlar əbədi yaşayacaqlar. Mən bir müəlliməyəm və özü də Azərbaycan dili ədəbiyyat müəlliməsiyəm. Mən öz dərslərimdə də həmişə övladlarımızı çalışmışam ki, vətənpərvərliyi ruhunda tərbiyə edeyim. Onlara vətən sevgisini aşlayım. Və günləri əgər mehman kimi o şəhidlərimizin vətən uğrunda bu cürə mübarizə aparması əlbəttə ki, onların təsir aldığı məktəbin, müəllimlərin səyi nəticəsindədir ki, həmin övladları vətənpərvər ruhda, vətən sevgisi ruhunda tərbiyə ediblər. Mən bir daha Mehmanın müəllimlərinə oxuduğu məktəbə öz təşəkkürümü bildirirəm. Onların qarşısında baş əyirəm və bundan artıq nə deyə bilərəm? Arzu edirəm ki, şəhidlərimiz həmişə bu cürə hörmətlə anılsın. Həmişə onlara, biz onların qəhrəmanlığına bax, bu şagirdlərimizə həmişə öyrədək. Və bugünkü tədbirdə iştirak elədiyiniz üçün bir daha sizə minnətlərimi bildirirəm. Şəhid ailəsi adından qarşısında başlayıram. Nizami Gəncəbadına 2050 məktəbin məzunu olmuş Mehman Əsədullah oğlu Dadaşıbın anım günüdür. Biz rəhbərlik olaraq, həm də pedagoji heyət olaraq həmçə çalışmışıq ki, bizim şəhidlərimizi, şagirdlərimiz heç bir zaman unutmasın. Bizim məktəbimizin ümumilikdə həm 1-ci Qarabağ müharibəsində, həm 2-ci Qarabağ müharibəsində 7 nəfər şəhid məzunumuz var. Və hal-hazırda iki şəhid məzunumuza sinif otaqlarının qarını vermişik. Mən sizə burada tədbirdə iştirak edən şəhid atalarımı, şəhid bacılarımı, dərin minnətdarlığı, çox sağ olun, var olun. Bizim üçün gurur verici hiss ki, bugün sizə burada bir yerdə, bu tədbirdə iştirak edin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı. Allah bizim qüdrətli ordumuzu qorusun. Ali Baş Komandan Cənab İlham Əliyev qorusun. Yaşasın Azərbaycan. Çox sağ olun, var olun. Bəyanarov Halik, Zabirov Sabir, Dadaşov Mehman,
Thank you.